islahat keçirilən seçkilərdə qiymət ala bilər. Əgər onsuz da özünü bitirmiş parlamentin buraxılması islahat sayıla bilməz. Yeni Azərbaycan Partiyasının Siyasi Şurasının təcili iclasında sensasiyon qərar qəbul edilib. İclasda parlamentdəki çoxluq Milli Məclisin buraxılması ilə bağlı qərar qəbul edib. Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev Kanal 13-ə parlamentin buraxılması ilə bağlı öz münasibətini bildirib. Bu parti səviyyəsində müzakirənin mətbuata sızmış, yansımış hissəsidir. Sabahı gözləmək lazımdır. Parlamentin buraxılması ilə bağlı çoxluğun gəldiyi nəticə parlamentdən 8 adam verəcək. Əli Əliyevin zənnincə parlamentin buraxılmasını islahat kimi qəbul etmək yanlışdır. İslahat keçirilən seçkilərdə qiymət ala bilər. Əgər onsuz da özünü bitirmiş parlamentin buraxılması islahat sayıla bilməz. Əgər növbədən kənar seçki normal siyasi iradəyə söykənəcəksə, qanunun icrasına riayət olunacaqsa, əvvəlki təcrübədən seçki praktikasından imtina ediləcəksə, o zaman bunu islahat adlandırmaq olar. Yox, əgər heç bir dəyişiklik olmasa, əvvəlki qaydada təyinatlı hətta növbədən kənar parlamentə şahidlik etsə, təbii ki, bunu islahat kimi qiymətləndirmək olmaz.